Salam hörmətli xanımlar, hamınızı xoş gördük. Bugün Gülşən Qadın İnkişaf Müəssisə qrupunda ilk təlimimizdir, birinci təlimimizdir. Bizdəki məlumatlara görə siz çörək pişirmə və şirniyyat hazırlanması ilə bağlı bir çox səylərimiz olubdur. Hətta çox gözəl də bu işə başlamışsınız. Amma bugünkü təlim çörək pişirmə və şirniyyat hazırlanmasında texnik normalar haqqında olacaqdır. Mən Kənd Qadınlar Assosiasiyasının əməkdaşıyam və bugünkü təlim sistemi verəcəm. 4 gün müddətində olacaqdır təlimdə. Saha səfərlərinə gediləcəkdir və aprel ayında da Bərdə şəhərində festival olacaqdır. Təlimlərimizin uğurla keçəcəyinə inanıram, çünki sizin bugünkü təşkilatçılığınız, yarışmalınız, hamı mənim əlimdə verilən siyahıca hamı burada iştirak edir. Bu çox xoş bir haldır. İstəyərdim ki, siz də özünüzü bir, həm adınızı, həm də nə işlə məşğulsa qısa bir cümlə ilə özünüzü təqdim edəsiniz. Buyurun. Mən Piriyeva Qətibə. Əvvəllər demək olar ki, mən 40 il mədəniyyət sahəsində çalışmışam. Lakin o 65 yaşından əlaqədər artıq mən öz işimlə azad olunmuşam, dövlətin göstərişinə görə. Mən kənd təsərrüfatı sahəsində həmişə işləmişəm. Mal saxlamışam, töyük saxlamışam, əkinçiliklə məşğul olmuşam, sahədə pambıq yığmışam. İndi artıq mən özümün öz fərdi təsərrüfatımda işləyirəm. Mən qadın qrupunun yaranmasını eşitdim və mən qadın qrupunun yaranmasına görə mən bütün qadın qrupunun yaradıcılarına öz minnətdarlığımı bildirirəm. Mən Nəbiyeva Ramiyə, Ali Təhsil İqtisadi müəlliməyəm. Hal-hazırda məktəbdə çalışıram. Boş vaxtlarda isə fərdi təsərrüfatla məşğuluq. Layihənin öncə təlimin əsas hissələrinə keçməmişdən layihə məqsədi haqqında istəyərdim, sizə diqqətinizə çatdırım ki, layihə gördüyünüz kimi Azərbaycan Kənd Qazılmaq Assosiasiyası ilə Qeyri-Hökumət Təşkilatlar Dövlət Dəstəyi Agentliyinin bir cəhətdə keçirdiyi bir layihədir. Və bu layihələr məqsədi kənd qadınlarının peşə bacarıqlı artırılması sahəsində təlimlərin verilməsi və bu təlimlərdə əslində böyük bir çörək pişirmə və şirniyyat pişirmə özə qənaçılıq üzrə modul spesifikasiyasından istifadə olunubdur. Onu tətbiq edəcək bir gün burada. Və orada, bəli, o peşə təhsilli bacarıqların artırılması o 6 aylıq bir təhsildir. Bu 4 günlük təlimdə biz hər bir şey haqqında, o modulda olan şeylər haqqında sizə info məlumatlar veriləcək, informasiyalar veriləcək, tətbiq edəcək öz işimizə, göstərəcək və gələcəkdə də bu sahələrlə inkişaf etdirmək istəyirsinizsə, daha da ixtisaslaşılmış təlimlər üzrə gedəcəksiniz. Ayrıca belə bir təlimlərə bütün qruplarımıza çox ehtiyac vardır. Çünki kənd qadınları atadan, anadan, evin böyüklərindən öyrəndiyi qaydada, televizordan, YouTube-dan öyrəndiyi qaydada şirniyyat pişirirlər, çörək pişirirlər, yaxşısı da olur, normalı da olur, ancaq texnoloji baxımdan düzgün olmur. Ona görə də belə təlimlər çox ehtiyac vardır. Layihə fevral, mart, aprel aylarında cəmsi 3 ay davam edəcəkdir. Təlimlər 4 gündür, sizə vaxtım bildirdim və Mingəçevir, Bərdə və Xaçmaz rayonunda fəaliyyət göstərən istehsalat və emal mənzillərində tanışlıq məqsədilə səfərlər ediləcəkdir. Gəldik əsas hissəyə təlimimizin. Təlimlərin hələ tam o çörək pişirmə, bugün xüsusilə bir də sabah çörək pişirmə üzrə təlim verəcəyik. Onlara başlamazdan əvvəl texnologiyasını öyrətməyə. Əvvəlcə sizin bacarıq səviyyələrinizi bir ölçüsünə aparmaq istəyirik, qiymətləndirmək istəyirik. Hamınız çörək pişirirsiniz. Kim çörək pişirir, əlin qaldırsın. Bəs şirniyyat necə? Hamı şirniyyat pişirir mi? Pişirirsiniz. Milli şirniyyatlarımız. Bəli. İndi mən sizə sual verəndə konkret cavab verəsiniz. Yaşınızı, təhsilinizi, bir də bu çörək pişirmə şirniyyat üzrə təcrübənizi deyəsiniz. Məsələn, mən elə evdə öyrənmişəm və yaxud da mən ixtisaslaşmış təlim keçmişəm və yaxud da ayrıcə bir kurs öyrənmişəm bir günlük. Hər nə keçməmişsinizsə, heç elə evdə öyrənmişəm kimi belə cavablandırasınız.
Başta sizə yaşımız konkret deyəsiniz 30, 40, 50 belə. 63 yaş. Ha, 63. Təhsiliniz? Təhsilim orta. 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 Təcrübəniz bu çörək bişirmə şeyini yaşayır. Çörək bişirmə yaşayır. Yəni, harada öyrənmişsiniz? Özüm, evdə. Öz evdə. Sonra? Neyəsiniz? Siz? 28. 28. Orta. Orta təhsil. Evdə öyrənmişəm, anam yerinə bax. Evdə. Siz? 58. Aha. Sizin təhsiliniz? Ticarəti qutarmışım. Orta ixtisas? Hı. Orta ixtisas, ticarə. Şölə pişirmə şeyini yazmışım. Şölə pişirmə hə, hər cəhət. Harada öyrənmişsiniz? İlimdə, böyle gözümdə sanacaq. Təcrübəniz, zəif təcrübəniz. İndiklərəm sizin internetdə bu təcrübə. Şirniyyətə bir şey. Onlara vaxtdakilər. Siz? Anlaşmayın. Ben 65, 66. Orta Ali. Təcrübəniz? Təcrübəm evdə, öz anamla öyrənmişəm. Evdə pişirməyə öyrənmişəm. Siz rəncisiniz? Mən peşəkar çörəkçiyəm, öyrənmişəm, lavotda gedib öyrənmişəm. Hansı lavotda? Çörək lavotunda. Təlim almışsınız? Təlim almışam orada. Neçə günlük? Orada bir həftəlik. Ailədir təhsiliniz? Təhsilim alidir. Aqrar ekologiya mühəndisliyini qutarmışım. Necə yaşınız var? 45 yaşım var. Sizcə bunu mən niyə çıxartdım? Biz bacarıqların artırılması təlimi veririk. Sizin də seçiminiz çörə pişirmə və şirniyyatdır, düzdür. Evdə öyrənmək bu çox yaxşıdır. Bəlkə də siz o ixtisaslaşmışsınız, daha yaxşı bilə bilirsiniz. Ancaq bu gün çörəyin texnologiyasında texniki normaları öyrənməyə gəlmişik. Görək, o texniki normaları biz bilirik, yoxsa bilmirik. Çünki özünüz zavodda işləyəndə görürsünüz ki, onlar xüsusi texniki texnolog gəlir və onlara texniki normaları deyir. Bunun seçilməsindən, onun daşınıb ambara yığılmasından, onun zavodda çörəyi çıxana qədər bir proses, çörəyi texnoloji bir prosesi adlanır. Çünki hər şey ondan başlayır. Ona hansı münasibəti göstərsənsə, çörəyin nəticəsi olur. Evdə də, zavodda da, hər hansı. Onun yaxşı olmayanda çörək yaxşı çıxır. Birinci növbədə onu seçiminiz üzə eləməlisiniz. Onu istəyirsiniz, eləmirsiniz. Siz onu alırsınızsa, seçiminizə baxmalısınız. Biz hansı onunla çörək pişiririk. Onun növlərini bugün öyrənəcəyik. Həqiqə ki, bilirsiniz onun növlərini. Ancaq bəzən biz hansı var, onu pişiririk. Bu mənada. Ancaq sabah siz hər hansı bir əhaliyə satmaq üçün bu çörək pişirməklə məşğul olarsınızsa, mütləq o texniki normallara əməl etməlisiniz. Mən baxdım ki, burada ixtisaslaşmış bir nəfər vardı. O da sizsiniz. Elə ən azından bir həftə bir çörək zavodu bir yanında. Bir də o müftümlə də əlaqəlidir. Onun keçirilməsi. O başqa məsələ. Texnoloji məsələ odur ki, çörəyin, xəmirin hazırlanmasına, çörəyin pişib hazır şəkildə çıxana qədər ömrünə mərhələsində desə texnoloji, çörəyin pişirmə texnologiyası. Ancaq çörəyə onun ora gələnə qədər o artıq un və un məhsullarına texnologiyasıdır. O tamam başqa şeydir. Bax, sizin yaş qrupunuzda 18-dən 35-ə qədər 3 nəfər var qrupunuzda. 35-dən 55-ə qədər bir nəfər var. Səhv eləmirəmsə, yox. 35-dən 55-ə qədər. Bir nəfər və 55-65-ə qədər 7 nəfər sizin qrupda adam var. Bunu nəyə görə soruşuruq? İndi mən sizə bacarıq səviyyələrini, o löfiyə baxın, dəmət olunca. Baxırsınız, birinci səviyyədə nə yazıbdır? Orta təhsil. Məlumətsiz keçin qabağa, orada o birinci səviyyəni bildirdən oxu. Mən dördümlük. Fiziki gücə və dözümlülük. Fiziki güc və dözümlülük. Sizdə var o fiziki güc, dözümlülük var. Bəli, var. Sonra?
İbtidai təhsil, sadə yazıb oxuma və rəqəmlərlə işləmi. Var, sizdə var. Var. Qısa müddətli təhsillər. Almışsınız? Xeyr. İkincini oxuyun. Orta təhsil, ixtisaslaşdırılmış peşə təhsili, peşə təlimləri. Almışsınız? Xeyr. Orta təhsil var burada, qrupda ancaq peşə təlimləri. Almayıb. Seçdiyiniz sahə üzrə almamışsınız. Bəli. Bu birinci təlimdir ki, sizə iştirak edir. İştirak edirsiniz. Bəli. Üçüncü orta təhsil, ixtisaslaşdırılmış peşə təhsili, peşə təlimləri, orta ixtisas kolleci təhsili, geniş iş təcrübəsi, geniş iş təcrübəsi, uzun müddətli təlimlər. Əgər siz üçüncü səviyyə dərəcəsində bacarıqlı sürət düşürmə üzrə, məşəniyyə düşürmə üçüncü dərəcə olması üçün mütləq hamı ixtisaslaşdırılmış peşə təhsilini bitirməlidir. O da 6 aylıq bir müddətdə olur, 6 ay gedirsən çörəkçi olursan, gedirsən qəndatçı olursan. Eyni zamanda kolleci səviyyəsində də tutara bilərsən. Geniş iş təcrübəsi də onu nəzərdə tutur ki, yəni ki, sən ən azı zavodda, kiçik bir məhsədə, özəl sektorda bu çörə pişirmə şeyin üzrə kimsə yanında işləyəsən, kömək eləyəsən və yaxud da özün işlədəsən. Təlimlər almamısınız, sizin bacarıq səviyyəniz birdir. Demək, sizə bundan belə nə lazımdır? Təlimlər. Hansı sahə üzrə, hansı sahə ki, özü üçün biznes seçmişsiniz? Çörə pişirmə və şeyin pişirmə üzrə. Kurslar, təlimlər, bilgilər, bütün bunlar hamısı sizə lazımdır. Tam hazır olandan sonra sizin işlətməyiniz çox asan olacaq. Niyə? Çünki 50% siz artıq anadan evdən öyrənmişsiniz, əl öyrənibdir. Biraz da onun texnologiyasını yerinə qaydasına qoyanda, biraz da o yazı pozunu qaydaya qoyanda təkmil bir qrup olacaqdır. Mən də inanıram ki, bütün bunlar həm sizin həvəsiniz vardır, həm də sizin qabiliyyətiniz vardır. Novar Hüngil, Agrar Ekologiya İnstitutunu Üniversitetini qutarmışam. Ali təhsilində iqtidai sinif müəlliməsiyəm. Müəllimə işləyirəm. Həm də öz təsərrüfatımda quşçuluqla məşğul oluram. Bir də ki, gözəl dadlı yuxalar bişirirəm. Biz Gülşən Qadın Qrupu olaraq birləşib bir qrup yaratmışıq. Biz istəyirik ki, kənd təsərrüfatının bütün sahələrində qadınlarımız öz bacarıqlarını nümayiş elətdirsinlər. Düzdür, onlar fərdi şəkildə özləri alicana eləyirlər bunu. Amma biz istəyirik ki, bunu qrup şəkilində həyata keçirik. Ondan öncə siz elə tanındınız, biz sizi hələ iş görməmişdən öncə biz bütün sahələrdə çalışırıq. Məsələn, taxılda əkirik, darıda əkirik, məhsul götürürük qrup şəkildə. Sonra quşçuluqla məşğul oluruq. Qrupa qoşulmaq sizə nə verdi? Ən çox nədən təsirləndiniz? Həyatınızda nə dəyişdi bu qrupa daxil olmaqla, qadın qrupu yaratmaqla? Qrupa qoşulmaq biz cəmiyyətə inteqrasiya olunduq. Öz sözümüzü deyə bildik. Qadın qrup formasını. Çoxlu özümüzə dostlar qazandıq, tədbirlərdə iştirak eləyəm. Eləmiz var ki, heç tədbirlərdə biz iştirak eləyə bilmirdik. Amma tədbirlərdə iştirak elədik, ülfiyyət qurduq insanlarla. Bizi tanıdılar. Çox gözəl. Demək, hürmətli qrup üzvlərimiz, biz sizə nəzərə olaraq çox şey haqqında çörəyin pişirilməsi texnologiyasından, onun növlərindən, orada əmək şəraitindən, bütün avadanlıqlardan, necə qurulmasından, necə istifadəsindən az və ya çox dərəcədə ilk məlumatları, bilgiləri sizə verdik, ötürdük. Ancaq sizdən bir qrup işi tələb elədik ki, çox sayda, ancaq bizdə 3 elementdə ölçmək məqsədində elədik. 2 qrupda çalışma verdik. Birinci qrupun işi çörə pişirmə avadanlıqları hansılardır və onlardan necə istifadə olunur mövzusunda verdik. Məqsədimiz qrup işinin səviyyəsini ölçmək, ünsiyyətin səviyyəsini ölçmək, təqdimat bacarığını ölçmək, həm də bu sahədə sizin verilən o az müddətdə necə özünüzü ifadə edib, tapa bilib o avadanlıqların, o mövzunu bizə çatdırmaqdır. Birinci qrupda kim idi?
Ramiya Məliyeva. Buyurun təqdim edin öz işinizi, mövzunuzu. Necə işləriniz qrupda? Qrupda 5 nəfər idik. Qətba xanım, Qətba xanım. Leyla xanım. Biz birləşdik. Verdiyimiz tapşırıq əsasında özümüzdə olan məlumata görə 3 cür verdik. Tofqa, çörək pişirmə batamırlar, soba, saç və təndir. Qazdakı məsələn 2 cür saç var. Qazdan da istifadə oluna bilir, işin ölçüsündən də istifadə oluna bilir və tərkəbə cəmaatı isə çox vaxt çöldə odundan istifadə edərək, qalayaraq elə çörək pişirirlər. Bu da təndir çöpdən istifadə olunur. Yəni pambıq əkilir, gedir onu yıb gətiririk. Od atırıq və elə. Mən Piriyeva Qətbə. Qrupumuz 2-ci qrupdur. 5 nəfərdən ibarət qrupumuz. Öz fikirlərini, özlərinin nə cür xamırın azdırılmasında, nə başa gəlməsində olan fikirlərindən istifadə eləyərək, biz birinci növbədə un, çörəyin keyfiyyətli çıxması üçün un məmulatının seçimi lazımdır ki, biz hansı unla çörək pişirəcəyik. Sonra yenə də unun ələnməsi birinci növbədə unun ələnməsidir. Sonra unun nə dər deyərlər, suyunun hazırlanmasıdır. Xamırın əsasən mayası, duzu vurulmalıdır. Sonra xamır hazırlanmalıdır. Xamır hazırlanandan sonra onu biz kündəliyirik. Onun düşməsini gözləyirik ki, xamır özünə gəlsin, düşsün. Və ondan sonra biz həmin xamiri, əgər təndirdə pişiririksə, təndirdən istifadə edirik. Yox, əgər yuxa pişiririksə, biz onda sacdan istifadə edib, həmin çörəyimizi pişirib başa gətiririk. Artıq bugünkü birinci təlimin son mərhələsində gəldik. Qadın qrupunda çörək, təndirdə çörək pişirirlər, sobada çörək pişirirlər, şirniyyat pişirilənlər olduğu üçün. Onlar öz təcrübəsini bugün göstərmək istədilər və bugün təndirdə xəmir edib çörək pişirdilər. Təbii ki, ikinci təlimdə bütün nəticələri bir daha müzakirə eləyəcəyik. Ancaq uğurlu alınıbdır. Həm təndirimiz düzgün texnologiyadadır. Xəmirimizdə biraz demək olar ki, axmalar oldu. O da bu təlimlə bağlı yubatmalar oldu. Ancaq dadı yaxşı olacağına inanırıq. Təbrik edirik. Belə başladınız, çox gözəl, yəni işlərimiz var.